19-cu əsrin sonlarında Azərbaycanda əsas nəqliyyat vasitəsi fayton idi. 1878-ci ildə Bakı Şəhər Dumasının qərarı ilə faytonçuların başçısı vəzifəsi də təsis edilmiş və bu vəzifəyə Mustafa Kazımoğlu, onun müavini isə Allah Dövlətoğlu seçilmişdilər. İndiki vaxtla müqayisə etsək, biri nəqliyyat naziri, o biri onun müavini idi. Faytonçuların üzərinə düşən əsas vəzifə isə bu sahədə nizam-intizam yaratmaq, faytonçuların geyim formalarını müəyyən etməkdir. Çünki şəhərdə fayton və arabaların çoxluğu şəhəri iflic halına salmışdı. İş o yerə gəlib çatmışdı ki, vaqonları atla sürülən şəhər dəmir yolunun açılması üçün Dumaya müraciət edilmişdi. Yolların yararsız hala düşməsi də xüsusilə yanacaq və içməli su daşıyan arabaların sayəsində olurdu. Bu səbəbdən də Bakı Duması 1880-ci il iyunun 10-da ilk dəfə olaraq Azərbaycanda Bakının Olginskaya, keçmiş Tağıyev pasajı və indiki Məhəmməd Əmin Rəsulzadə küçəsi və Nabirejinaya, indiki Neftçilər prospektinə daş döşəməyi nəzərdə tutan qərar qəbul etdi. Bakı sanki özünü yaxın illərin sensasiyası sayılacaq hadisəyə avtomobilə hazırlayırdı. Səlman bəy bir avto alar sürüb hər gün kef görər. Səlman bəy bir avto alar sürüb hər gün kef görər. Ağəndamlı madamları göz üstündə gəzdirər. Kef çəkər. Baharam cana könül verib təzə canana. Azərbaycanda avtomobilin tarixi 20-ci əsrin əvvəllərindən başlayır. O vaxtdan ki, neft sənayesi sürətlə inkişaf elədi və adamlar varlandılar. Maşın imkanlılar üçün daha əl çatmaz olmadı. 1908-ci il iyunun 4-də Bakı Şəhər Duması şəhərdə avtomobil nəqliyyatının olmadığını təsdiq edən qərar qəbul elədi. Qərarın birinci hissəsində xüsusilə vurğulanırdı ki, şəhərdə sərnişinlər 4 əsas üsulla daşınır. Yüngül təkatlı arabalarda, qoşa atlı faytonlarda, dilijanslarda və yük arabalarında. İlk avtomobili də Azərbaycana məhz 1908-ci ildə Zubalovun gətirdiyi ehtimal olunur. Başqa bir informasiyaya görə Hacı Zeynalabdin Tağıyevin də olduqca cəlbedici avtomobili varmış. Məşhur milyonçu İsa bəy Hacınskin də adı avtomobil sahibləri arasında çəkilir. Amma əlimizə gəlib çıxan şəkillərdə ancaq Ağa Musa Nağıyevin avtomobilini görürük. Arxivdən götürdüyüm bu fotolara baxın. Şəklin arxasında yazılıb ki, Fətullah bəy Rüstəmbəyovun ailə üzvləri Nağıyevin ailə üzvləri ilə Kislovodskda dincələrkən bu şəkli çəkdiriblər. Bakı Şəhər Dumasının 23 iyul 1914-cü il siyasına əsasən həmin ildə şəhərdə avtomobillərin sayı 148-i keçmişdi. Markalarına gəlincə, Bakıda Fransa istehsalı Unik də vardı, İsveçrə istehsalı Metallurgik də, Almanya istehsalı Benz də. ...1918-ci ildə isə Bolşeviklər tərəfindən yaradılmış Bakı Komissarlar Şurasının nəzdində avtomobil komissarlığı yaradılır. 1913-cü ildən avtomobil sürücüsü kimi çalışmış Əliyev Mustafa İbrahimoğlunun xatirələrindən məlum olur ki, 1918-ci ildə Bakı Soveti döyüşlərdə avtomobil nəqliyyatından geniş istifadə edirdi. Söhbət əlbəttə ki, Bakının işğaldan azad edilməsindən və deməli, Qafqaz İslam ordusuna qarşı mübarizədən gedir. Azərbaycanda Sovet hakimiyyəti qurulandan sonra dövrün xarakterinə uyğun olaraq yeni avtomobillər də ortaya çıxdı. Məsələn, M1-lər. Əvvəllər MK deyə çağırırdılar bu maşını. Repressiya illərində isə Varanok adı ilə çağırdılar. Çünki gecələr adamları bu maşına mindirib güllələnməyə aparırdılar. Sonralar müharibə dövrünün öz maşınları, dinclik dövrünün isə öz maşınları Bakı küçələrini bəzədi. Beləcə bugünə köhnə formadan formaya gələcək.